Haydi be. Əziz dostlar, salam əleykum. Hər vaxtınız xeyir olsun. Bir məsələ ilə diqqətinizi yönəltmək istəyirəm. Elə bu dəqiqələrdə xəbər almışam. İstədim ki, sizlə də bölüşəm və əlaqədar qurumların diqqətini cəlb eləyəm bu məsələ. Demək, Gəncə Dövlət Universiteti deyilən bir ali təhsil ocağı var. Çox təəssüflər olsun ki, Azərbaycanda korrupsiya yuvası kimi tanınan təhsil ocaqları sırasında elə birinci cərgələrdə Gəncə Dövlət Universitetinin adı çəkilir və bu Gəncə Dövlət Universiteti nəzdində də bir regional humanitar kollec var. Təsəvvürünüzə gətirin, indi bir nəfər bizə müraciət eləyibdi. Bunun evladı, həmin bizə müraciət edən şəxsin evladı, həmin kollecin tələbəsidir. Bir müddət əvvəl, bundan əvvəlki, yəni semestrdə köhnə rəhbərliyə vəsait ödəyibdi dərsə getməmək üçün. İndi ailə şəraitinə, yəni nəzərə alaraq ailə şəraiti imkan verməyib, ailə vəziyyəti və köhnə rəhbərliklə razılığa gəlib ki, müəyyən miqdarda ödəniş hesabına bu dərslərə getməsin. Və köhnə rəhbərlik də buna razı olubdu, ondan həmin o məbləği, vəsaiti alıbdı. Və bu da ay-bay həmin vəsaiti ödəyib dərsə getməməyinin müqabilində. İndi həmin rəhbərliyi işdən çıxardıblar, yeni rəhbərlik gəlibdi. Həmin tələbəni imtahanlara buraxmır ki, sənin qayıqların var. İndi bu tələbə də gedir deyir ki, mənim qayıqlarım yəni ki buna görədir də, yəni mən köhnə rəhbərliyə razılıq əldə eləmişəm, vəsait ödəyib, valideynlərim buna görə vəsait ödəyibdi, mən də buna görə gəlməmişəm dərsə. İndi bu təzə rəhbərlik deyir ki, mənə dəxli yoxdur. Get kimə vermisənsə pulunu ondan al. İndi bu da gedir həmin o rəhbərliyin, köhnə rəhbərliyin ünvanına. O da deyir ki, vermirəm. Get kimə istəyirsən şikayət elə. İndi bu uşaq qalıb, valideyni qalıb ortada ki, bunlar neynəsinlər? Yəni bunlar necə öz hüquqlarını müdafiə eləsinlər? Kimə müraciət eləsinlər? Əlaqədar qurumlara, millət vəkillərinə, Gəncə Dövlət Universitetinə müraciət edirlər. Onlar deyirlər ki, bizlik deyil, həmin kollec özü özünədir. Nə olsun ki, rəsmiyyətdə bizim adımız yazılır ki, Gəncə Dövlət Universitetinin nəzdində. Özü özünədir. Getsinlər çarə, başlarına çarə qılsınlar. İndi bax bu uşaqlar, bu uşaq neynəsin? Ailə vəziyyətinə görə gedib müraciət edib təhsil müəssisəsinin rəhbərliyinə ki, və mən ailə şərait, ailə vəziyyətimə uyğun olaraq dərsə gələ bilmirəm. Mənə necə güzəşt eləyə bilərsin? Bu da onun müqabilində bundan pul tələb eləyib. Bunlar da ay-bay həmin pulu ona ödəyiblər. Və bu da getməyib. Söz verib ki, qayıb qoymayacağam sənə. Amma indi təzə rəhbərlik gəlib, məlum olub ki, buna qayıb olub. Təzə rəhbərlikdə bunu imtahanlara buraxmır ki, sənin qayıbların var, mən buna görə buraxmıram. İndi burada günahkar kimdir? Necə eləsin bu? Getsin, kimdən alsın pulunu? Getsin, necə eləsin? Yəni Azərbaycan təhsilinin vəziyyəti budur da. Kimə deyirsən deyir ki, mənlik deyil. Gedin başqa instansiyaya müraciət edin. Mən elə özüm bundan bir neçə dəqiqə əvvəl bir millət vəkilindən danışmışam ki, necə eləyək bu vətəndaşa kömək eləyək? Deyir ki, bizlik deyil. Biz şəhid ailəsi ilə bağlı da həmin kollecin rəhbərliyinə müraciət eləmişik. Deyir ki, mənlik deyil də, mən heç bir şey eləyə bilmərəm. Yaxşı, indi o necə eləyək? Bu köhnə rəhbərliyi necə tapaq? Necə bu vətəndaş keçsin onun pulunu geri alsın və yaxud da bu şəxsi məsuliyyətə cəlb eləsin? Belə şey ola bilməz ki, elə pulu verdi, bu aldı, getdi, yedi, üstündən də su içdi, get sən də taleyin ümidinə. Necə eləyirsən, ola işlərini qur. Təzə rəhbərlik də deyir ki, mənə aidiyyəti yoxdur, səni kollecdən qovuram. Yaxşı, burada hüququ pozulan kimdir? Kimdir burada ziyan çəkən? Yəni bu vətəndaş neynəsin? Bu küçədən keçənin yanına getməyib. Bu gedib kollecin rəhbərliyinin yanına ki, mənə necə kömək eləyə bilərsin? Mən ailə vəziyyətimə imkan vermir ki, mən mütəmadi olaraq dərsə gəlim. Siz mənə necə kömək eləyə bilərsiniz? Burada deyib ki, köməyim budur. Ayda bu qədər pul verməlisən, gəlməyə bilərsən. Burada valideynlər razı olublar. Hər ay bu kollecin rəhbərliyinə pulu ödəyiblər. İndi kollecin rəhbərliyi işdən çıxardıb təzəsi gəlibdi. Deyir ki, mənə dəxli yoxdur. Get pulunu köhnədən al. Köhnə də deyir ki, vermirəm. Get hara deyirsən şikayət elə. Yəni belə bir bespredel Gəncədə yaşanır. Bax bu vətəndaş neynəsin? Bilən varsa xahiş eləm yazsın ki, bu vətəndaş neynəsin? Belə, sağ olun.